Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videolarımızın daha çox insana çatması üçün paylaşmağı unutmayın. Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı vəfat edib, 81 yaşlı Ədilə Mütəllibova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Ədilə Mütəllibovanın yas mərasiminin təşkilatı məsələlərini Heydər Əliyev fondu öz üzərinə götürüb. Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı vəfat edib, 81 yaşlı Ədilə Mütəllibova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Mərhum bugün Bakıda Yasamal qəbirstanlığında dəfn olunub, yas mərasimi Təzə Pir məscidində keçiriləcək. Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı Ədilə Mütəllibovanın yas mərasiminin təşkilatı məsələlərini Heydər Əliyev fondu öz üzərinə götürüb. Bununla bağlı Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva tapşırıq verib. İyulun 5-də Milli Məclisin sədrinin birinci müavini Ziyafət Əsgərov Azərbaycanda səfərdə olan Aşbanın Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi Stefan Şınnaqla görüşüb. İyulun 5-də Milli Məclisin sədrinin birinci müavini Ziyafət Əsgərov Azərbaycanda səfərdə olan Aşbanın Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi Stefan Şınnaqla görüşüb. Görüşdə Milli Məclisin AŞB ilə əməkdaşlığı, enerji layihələri müzakirə olunub. Tərəflərin həmçinin demokratiyanın inkişafı, insan hüquq və azadlıqlarının təmin edilməsi, regional münaqişələr və onların həlli yolları bir sıra digər aktual məsələlər barədə fikirlərini bölüşdükləri deyilir. Stefan Şınnaq Bakıda keçirdiyi görüşlərdən danışıb, o deyib ki, Azərbaycana gəlməkdə məqsədi ölkədəki vəziyyətlə yaxından tanış olmaq, Azərbaycanla AŞB arasında münasibətlərin bugünü və inkişaf perspektivləri barəsində fikir mübadiləsi aparmaqdır. SOKAR prezidenti Rövnaq Abdullayev gündəmdən düşmək bilmir. Ya oğlu ilə gündəmə gəlir, daha doğrusu oğlunun 2 milyonluq saydı ilə ya da SOKAR-ın milyonluq borçları ilə. 1 yanvar 2019-cu il tarixi SOKAR-ın borcu 9 milyard 659 milyon ABŞ dolları, həmin tarixi Azərbaycan Respublikasının xarici dövlət borcu isə 8 milyard 927 milyon ABŞ dolları olub. Beləliklə də SOKAR-ın borcu dövlətin borcundan 732 milyon ABŞ dolları çoxdur. Bu barədə iqtisadçı Qubad İbadoğlu məlumat yayıb. İqtisadçı ekspert Natiq Cəfərli isə qeyd edir ki, yerli şirkətlərin bu qədər borcunun olması hakim elitanın uğursuzluğunun nəticəsidir. Xatırladaq ki, bir neçə gün öncə Rövnaq Abdullayev oğlunun İbizada 2,4 milyon manatlıq saatin oğurlanması ilə gündəmə gəlmişdi. Demokratik cəmiyyətlərdə adı korrupsiyada hallanan məmurlar istifa verir. Lakin Natiq Cəfərli bu jesti Rövnaq Abdullayevdən gözləməyin mənasız olduğunu deyib. İqtisadçı ekspert Qubad İbadoğlu sosial şəbəkə hesabında SOKAR-ın borcu barədə məlumat yayması Rövnaq Abdullayevi yenidən gündəmə gətirib. Ekspert qeyd edib ki, SOKAR-ın borcu Azərbaycan Respublikasının xarici dövlət borcundan 732 milyon ABŞ dolları çoxdur. Bu barədə Kanal 13-ə açıqlama verən iqtisadçı ekspert Natiq Cəfərli qeyd edib ki, Azərbaycanda fəaliyyət göstərən şirkətlərin hər birinin kifayət qədər borcu var və bu şirkətlər də borcu ödəyə bilmədiyi halda borc dövlət büdcəsindən ödənilir. Azərbaycanda ümumiyyətlə xarici borcun hesablanması qaydaları doğru dürüst oturuşmuyub. Yəni bizdə hökumətin verdiyi rəsmi məlumatlarda dövlət şirkətlərinin dövlət zəmanəti ilə aldığı borclar öz əksini tapmır. Və ona görə də Azərbaycanın ümumi xarici borcunu rəsmi rəqəmlərdə çox aşağı göstərirlər. Buna baxmayaraq da hətta rəsmi borclarda belə kifayət qədər ciddi artım var dövlət borclarında. Cəmi 5 il bundan qabaq ümumdaxili məhsulun 8% qədər idi borc. Bugün artıq 25% keçib, yəni 30% yaxınlaşıb. Bu rəsmi dövlət borclarından söhbət gedir. SOKAR kimi, Azər Enerji kimi, Xəzər gəmikliyi, Azərsu və bir çox belə dövlət şirkətləri var ki, onlar dövlət zəmanəti ilə kredit götürüblər. Dövlət onu öz borcu kimi göstərmir, amma faktiki olaraq o da dövlətin çiynindədir. Necə ki, biz bunu Beynəlxalq Bankın problemlər yaşananda gördük. Yəni, 3 milyard dollara yaxın, yəni 3 milyard 200 milyon dollara yaxın vəsait dövlətin çiynində qaldı. Yəni, dövlət borcu kimi dövlət onun zəmanətini üzərinə götürüb ödəməyə məcbur oldu. Yəni, belə öhdəlik götürdü. O, SOKAR-la da bağlı eyni problem yaşana bilər. Sabah SOKAR-ın kreditlərin ödəməsi ilə bağlı problem yaşanarsa, bu zaman dövlət məcburən o borcları üzərinə götürəcək. Yəni, dövlətin tamamı bütün borclarını, yəni beynəlxalq standartlara uyğun bütün borclarını hesablasaq, bugün Azərbaycanın bu xarici borcu ümumdaxili məhsulun
ən azı 70%-nə yaxınlaşıb. Yəni bu çox böyük bir rəqəmdir. Kifayət qədər böyük bir rəqəmdir. Və getdikcə də bu borcun artması ehtimalı da var. Çünki hələ TANAP layihəsi bitməyib. SOCAR-ın iki böyük layihəsi var. Türkiyədə və biri də Avropada. Bunlar da kreditlə həyata keçirilməsi planlaşdırılır. Və belə demək mümkünsə, cəmi bir neçə ildən sonra bu ümumdaxili məhsulumuza bərabər qədər ümumilikdə toplam xarici borcun yaranması ehtimalı var. Bu kifayət qədər təhlükəli gedişatdır və SOCAR-ın anlayıram ki, məsələn, STAR rafineri ilə bağlı kredit müqavilələri bağladı və borc götürdü, kredit götürdü. Amma sabah bir problem yaşansa, neftin qiymətində inmələr müşahidə olunsa, SOCAR-ın özündə maliyyə problemləri yaşansa, o borc da dövlətin çiynində olacaq və dövlət o borcu qaytarmağa məcbur olacaq. Çünki Azərbaycanın dövlət şirkətlərinə də, özəl şirkətlərinə də xaricdən heç kim dövlət zəmanəti olmadan kredit vermir. Çünki Azərbaycanın kredit reytingi çox aşağıdır. Yəni ona görə də bütün alınan borçlar dövlətin zəmanəti ilə alınır və cavabdeh də dövlətdir. Əslində bu kroniki xəstəlikdir Azərbaycanda. Dövlət şirkətlərinin hamısı ziyanla işləyir. Yəni son zamanlar hamısı açıqladılar. Azərişıq olsun, Azərsu olsun, digər dövlət qurumları olsun. Hamısı ziyanla işləyir, amma onların rəhbərliyi və onlara nəzarət edən məmurların həyat tərzinə baxdıqda o şirkətlərin ziyanla işləməyinə inanmaq çətin olur. Yəni, çox dəbdəbəli lüks həyat tərzi keçirdir bütün bu şirkət sahibləri, şirkət rəhbərlərinin, rəhbərlikdə təmsil olan şəxslərin özləri və ailə üzvləri. SOCAR-da da, digər şirkətlərdə də eyni problem var. Bu, qeyri-şəffaflıq nəticəsində yaranan korrupsiya sistemləridir. Satın almalar çox şişirdilir. Böyük vəsaitlər mənimsənilir. Bunun nəticəsi olaraq da korrupsiya sistemlərinə yem olur bir çox vəsaitlər. Buna həmin şirkətlərin qeyri-effektiv işləməsinə, ziyanla işləməsinə səbəb olur. Normal dövlətlərdə bu kimi məmurlar istefaya göndərilir və yaxud da istefa yazır adları korrupsiyada hallarında. Siz Rövnək müəllimdən bu jesti gözləyirsinizmi? Gözləmirəm, çünki belə bir praktika da yoxdur Azərbaycanda. Xaricdə, normal ölkələrdə ona görə bu praktika var ki, hakimiyyətdə təmsil olunan şəxslər seçicinin səsindən asılıdırlar. Əgər belə adları korrupsiyada hallanan şəxslər, hakim partiya nümayəndələri, hakim elitaya marxist nümayəndələr istefa verməsələr, növbəti seçkilərdə hüsranla məğlub olurlar və ümumiyyətlə hakimiyyətlərini itirirlər. Azərbaycanda seçki mexanizmi yoxdur deyə, seçki institutu sıradan çıxarılıb deyə istefa mədəniyyəti də yoxdur. Əslində, istefa mədəniyyəti seçki institutundan doğan amildir. 9 milyard 659 milyon ABŞ dollar borcu olan şirkətin direktoru Rövnək Abdullayevin oğlu bir neçə gün öncə 2.4 milyon manatlıq hesabına uğurlatması ilə bağlı kütləvi informasiya vasitələrində məlumatlar dərc olundu. Buna baxmayaraq, SOCAR məsələ ilə bağlı heç bir məlumat yayılmayıb. Əlavə olaraq qeyd edək ki, bugün Buta Palasda Rövnək Abdullayev Qənzə Paşayevə ilə qohum olublar. Bugün Bakı Apellyasiya Məhkəməsi Azərbaycan Xalq Cəbhəsi partiyasının həbsdə olan üzvü Fuad Əhmədlinin vaxtından əvvəl şərti azadlığa buraxılmasından imtina ilə bağlı şikayətini təmin etmək. Bakı Apellyasiya Məhkəməsində Habil Məmmədovun sədrlik etdiyi Hakimlər Kollegiyası 1-ci İnstansiya Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Məhkəmədə iştirak edən Fuad Əhmədli məhkəmədən ədalətli qərar gözləmədiyini bildirib. Bugün sizin olduğunuz akademik sağlı Fuad Əhmədlinin məhkəmə prosesidir. Ümumiyyətlə, bir neçə dəfə burada məhkəmə prosesləri keçirilir və hər məhkəmədə də hakim təmin etmirdi. Hal-hazırda, baxın, iki məhkəmədən nə gözləyirsiniz? Bilirsiniz, gözlənti həmişə var. Yəni, hələ indiyəcən elə bir məhkəmə prosesi olmayıb ki, orada hansısa gözlənti olmasın. Dəfələrlə məhkəmələr olub, apellyasiyada da, əli məhkəmədə də, rayon məhkəmələrində də, ağır cinayətlər məhkəməsində də. Həmişə hansısa bir ümid olur olmağına. Amma indi nəsə bir xüsusi bir gözlənti mənə elə gəlir ki, olmalı deyil. Çünki nəyə görə olmalıdır, mən sadəcə başa düşmürəm. Bu adam bir aydan sonra, avqust ayının 18-də bunun 3 ili tamam olur, 4 il cəmi cəzası var. Amma indi herhalda ümid həmişə var, ümid edirik. Ümid gözləyirik. Ümid edirsiniz ki, sizin azad olunmalıdır? Ümumiyyətlə biz ümid edirik ki, yaxın müddətdə herhalda bütün siyasi məhbuslar azad olunmalıdır. Yəni, bu bizim həm tələbimizdir, birinci gündən istifa tutulmamışdan da bugün də bizim tələbimizdir. Bu tək ümid deyil, bu bizim tələbimiz və inadımızdır.
Azərbaycanda siyasi məhbus problemi bir dəfəlik həll olunmalıdır. Tək bir Fuadın çıxmağı ilə, ya kiminsə çıxmağı ilə bu problem həll olunmur. Ümumiyyətlə, bu yanaşma dəyişilməlidir. Ümumiyyətlə, siyasi məhbus ifadəsi Azərbaycanda olmalı deyil. Biz də bu, Avropa ölkələri kimi buna bir tarixi fakt kimi, acınacaqlı bir fakt kimi baxmalıyıq. Amma öz dərdimiz kimi yox, şəxsi dərdimiz kimi yox. Məsələ budur. Ona görə də həm ümid edirik, həm də tələbimiz də qüvvəsində qalır ki, dərhal və qeyd şərtsiz azad olunmalıdırlar. İndi bunun necə nail olacaq, bu da hamımızdan asılıdır, bu təkməndən asılı olan işdir. Zəfər bəy, bax hal-hazırda deməli apellyasiya məhkəməsində iş gedəcək birazdan. Bax bu məhkəmə prosesi iddia ərizəsinə ilə bağlı deyilir məhkəmə prosesi, məhkəməyə. Deməli, Suraxanı məhkəməsi vaxtından əvvəl azadlığa çıxmaqla əlaqədar olan vəsadəti təmin eləməmişdir. Həmən o məhkəmənin qərarı ilə bağlıdır. Orada da sonradan məlum olur ki, yəni qərar hətta məhkəmə başlayana kimi, Fuad Kürdaxanaya gətirilənə kimi hələ verilməmişdir. Sən demə, qərara belə bir rəy əlavə olunub ki, müəssisənin xasiyyətnaməsi deyirlər, nə deyirlər? Güya hətta intihara meyillidir, güya dövlətçiliyə əleyhinə hansısa çağrışları edir, nəyir, mən bilmirəm. Yəni, bu haqda onun özünə də bir şey deyilməmişdir və yəqin ki, elə belə saxtakarlıq olduğuna görə o qərar ona verilməmişdir. Hətta yəqin ki, sən məhkəmədə də bildiniz ki, qapalı konvertdə Fuadın şəxsi işini gətirdilər və hakim də vəkilin xahişinə ki, onunla tanış olsun, dedi ki, yox, bu məhkum sənətlərdir. Halbuki, məhkumun şəxsi işi heç olmasa vəkil üçün məhkum ola bilməz, bu absurddur. Yəni, bu işlə bağlıdır. Ümumi olaraq, beynəlxalq təşkilatlar Fuad Əhmədlinin bu işlə maraqlanırmı? Fuad Əhmədli başqa siyasi məhbuslar kimi beynəlxalq təşkilatların siyahısındadır. Yəni, bu, əgər maraqlanmaq ona deyirsə, hə, siyahlardadır. Görüşlər, görüşürlərmi? Xeyr, heç bir görüş olmur və hətta onların nümayəndələri də gələndə istəyir Avropa Birliyinin komissarı olsun, istəyir insan hüquqları üzrə müvəkkil olsun, Avropa Parlamentinin nümayəndələri olsun. Heç biri məhkumlarla, siyasi məhbuslarla görüşmürlər. Onların nəsə indi öz maraqları var, nəsə hansısa güya vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşürlər, kimlərlə görüşürlər, onlar çıxıb gedəndən bir neçə gün sonra və yaxud 10 günlər keçəndən sonra məlum olur ki, fankəslərlə görüşüblər, nə danışıblar, nə ilə maraqlanıblar, hər halda məndə məlumat yoxdur bu haqda. Nə də onu deyə bilərəm ki, heç bir beynəlxalq təşkilatı nümayəndəsi indiyəcən nə Fuadla, nə də biz tanıdığımız hər halda cəhbəsi və inanclı məhbuslarla görüşməyiblər. İndi kimlərlə görüşüblər, öz işləri, özləri bilərlər. Vaxtından əvvəl şərti olaraq azad edilməsi ilə bağlı vəkilin müraciətinə baxıldı. Fuad Əhmədli heç bir əsas olmadan 4 il müddətinə azadlıqdan məhrum edilib və hal-hazırda faktiki nəinki cəzasının haqq etmədiyi cəzasının 3-2-sini çəkib, hətta 4-3-ünü artıq çəkməkdədir. Amma bugün məhkəmə nümayiş etdirdi ki, İlham Əliyevin məhkəmə islahatı ilə bağlı apardığı söz-söhbət, o sərəncam söz-söhbətdən başqa bir şey deyil, məhkəmələr represiya mexanizmi olaraq qalır. Yenə də Fuad Əhmədlinin şərti olaraq azad edilməsi ilə bağlı müraciəti rədd edildi. Fuad Əhmədlinin bundan sonra da cəza çəkmə müəssisəsində saxlanması haqqında qərar verildi. Məhkəmədə aydın oldu ki, təkcə məhkəmələr yox, elə Ədliyyə Nazirliyinin penitensiar xidməti də represiya alətinə çevrilib. Penitensiar xidmət hər şey eləyir ki, cəza çəkmə müəssisəsində saxlanılan insanların vəziyyəti pisləşdirilsin. Ən müxtəlif bəhanələrlə, təsəvvür edin ki, absurd bəhanələrlə orada cəza çəkən insanlar şərlənir, onlara töhmət verilir, cəza verilir ki, onların vaxtından əvvəl azad edilməsinin qarşısı alınsın. Məsələn, bugün məlum oldu ki, Fuad Əhmədliyə qarşı belə cəzalardan biri ondan ibarət olub ki,
Məmməd İbrahimə qarşı ikinci saxta cinayət işi açılan zaman onun cəbalışının altından bıçaq tapmışdılar. Fuad Əhmədli bir neçə o demək cəza çəkmə müəssisəsində saxlanılan məhbuslarla birlikdə bu məsələni müzakirə edib. Nə deməkdir bu? Əsir düşərgəsidir bu? Gestaponun əsir düşərgəsidir, yoxsa Azərbaycan Respublikasının penitensiar xidmətidir? Niyə müzakirə eləyə bilməz? Niyə hesab eləyə bilməz ki, bu haqsızdır? Niyə hesab eləyə bilməz bununla bağlı məsələləri? Və buna görə adamı cəzalandırırlar və tamamilə süni əsaslarla cəza çəkmə müəssisəsində saxlanılan adamlar vaxtaşırı cəzalandırılır ki, onlara qarşı yüngül cəzalar verilməsin, vaxtından əvvəl azad edilməsin. Ümumiyyətlə, məhkəmə hakimiyyətinin bir məqamı da çıxır ortalığa bu məhkəmə proseslərində. Azərbaycanda əvvəla həddindən artıq çoxlu sayda azadlıqdan məhrum etmə cəzaları verilir. Niyə görə Azərbaycanda alternativ cəzalardan istifadə olunmur? Əsasən, ancaq elə onu bilirlər, filan qədər müddətə azadlıqdan məhrum etmə. Dünyanın heç yerində bu qədər azadlıqdan məhrum etmə cəzası tətbiq olunmur. İkincisi, həmin bu azadlıqdan məhrum etmə cəzaları maksimum həddə olur. Üçüncüsü, bu insanlar, xüsusən bu ağır cinayət törətməmiş insan, 4 il bunu haqsız yerə məhkum etmişsiniz. Niyə görə 3 ildən sonra o 3-də 1 ilə çıxmalı idi, buraxmamışsınız. 3-də 2 ilə çıxmalı idi, buraxmamışsınız. Şərti olaraq vaxtından əvvəl azad edilmə hüququ vardı, etməmişsiniz. Həmin o deməli rejim qaydalarının yüngülləşdirilməsi haqqında qanunverici yola tətbiq olunmalıdır, etməmişsiniz. Deməli ki, ölkədə məhbusların islah olunması, tərbiyə olunması siyasəti yox, məhbuslardan qisas alınması siyasət aparılır. Onları incitmək, ən müxtəlif bəhanələrlə onları incitmək siyasəti həyata keçirilir. Beləliklə, Fuad Əhmədli həbsdə qaldı. Siyasi məhbusların sayını bir nəfər də olsa azaltmaq fürsətindən hakimiyyət istifadə etmədi. Hakimiyyət mesaj verir ki, onun qətiyyən dəyişmək fikri yoxdur. O yalnız qorxu yaratmaq, vətəndaşlarından qisas almaq, vətəndaşlarına əzab vermək, vətəndaşlarının acısını, əziyyətini artırmaq yolunu tutub və bu şəkildə də Azərbaycan xalqı özü toparlanıb, dinc demokratik mübarizəsi ilə bu hakimiyyəti dəyişməyənə qədər dəyişmək, bunların özlərini dəyişmək fikri yoxdur. Bugünkü məhkəmədən verilən mesaj bundan ibarətdir. Hər şey olduğu kimi qalır, məhkəmələr də repressiya alətinə çevrilib, penitensiar xidmət də repressiya alətinə çevrilib və Azərbaycan xalqına qarşı qisas əməliyyatı davam edir. Deməli, bizim də mübarizəmiz davam etməlidir. Sağ olun. PKK-nın İran qolu olan Pejak Cənubi Azərbaycanın azərbaycanlılar yaşayan kəndlərinə silahlı hücumla başlayıblar. PKK-nın İran qolu olan Pejak Cənubi Azərbaycanın azərbaycanlılar yaşayan kəndlərinə silahlı hücuma başlayıblar. Pejak yaraqlıları azərbaycanlıların yaşadıkları kəndlərin sakinlərini evlərindən qovmağa çalışır. İranın Qərbi Azərbaycan əyalətinin valisi Məhəmməd Mehdi Şəhriyar isə nəinki baş verənlərə müdaxilə etmir. Üstəlik, onun PKK yaraqlılarına aylıq maaş ödədiyi iddia olunur. Xəbərə görə, Türkiyə Silahlı Qüvvələrinin həyata keçirdiyi son pəncərə əməliyyatı nəticəsində sıxışdırılan PKK İranın Türkiyə ilə həmsərhəd bölgəsində yerləşən azərbaycanlılar yaşayan kəndlərinə hücum etməyə başlayıblar. Bakının mərkəzində Tarqovi kimi məşhur olan Fəvvarələr meydanında polislər Ərəbovuna çıxan qadınlara qarşı əməliyyat keçirib. Hadisə şəhərin mərkəzində gəzən sakinlərin də diqqətini çəkib. Mülki geyimli polislər Ərəb turistlərlə sövdələşən qadınlara yaxınlaşaraq onların qolundan yapışıb yaxınlıqdakı polis bölməsinə aparmaq istəyirlər. Bu zaman qadınlar müqavimət göstərir, onların əlindən çıxmağa çalışırlar. Polislər bu cür əməliyyatlarla şəhərin mərkəzində tüğyan edən əxlaqsızlığın, fahişəliyin qarşısını almağa çalışıblar. Yolda isə camatın qadının nə bilirsiniz? Saxılmadı, çox şükür. Gəl, çağırmışam, sənə göstərim hamısın. Vəsiqəmiz adı, ayıb dayı qardaş, mən də səhvim. Xanım, bir dəqiqə sakit olun. Antifake Am və Vətəndaş Şüuru İctimai Təşkilatı Ermənistan Respublikası Prezidentinin iqamətgahı qarşısında Konstitusiyaya riayət edin logosu ilə aksiya keçiriblər. Konstitusiya günü münasibəti ilə ermənilər aksiya keçiriblər və bu aksiyanın iştirakçıları Armin Sarkisyanın şəkli olan şarf atladıblar.
Ermənistan Respublikasının Konstitusiya günü münasibətilə Antifake Am və Vətəndaş Şüur İctimai Təşkilatı Ermənistan Respublikası Prezidentinin iqamətgahı qarşısında Konstitusiya riayət edin logosu ilə aksiya keçiriblər. Baqramyan küçəsi 1 ünvanından start götürən aksiya iştirakçıları sonra Prezident iqamətgahı istiqamətində hərəkətə başlayıblar. Bu aksiyanın məqsədi, əsas vəzifəsi Konstitusiyaya riayət etmək olan Prezident Armen Sarkisyanın vəzifəli şəxslərin qanun pozuntularına nəinki göz yumması, hətta özünün şəxsən Konstitusiyanı pozmasına Ermənistan Respublikasının vətəndaşlarının diqqətini cəlb etməkdən ibarətdir, deyə Vətəndaş Şüur İctimai Təşkilatının sədri Narek Samsonyan qeyd edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.